Dəvət etdiyimiz qonağın çox maraqlı bir fikri var ki, yaz, payız mövsümündə zəhərlənmələr daha çox olur. Amma bu o demək deyil ki, qış mövsümündə zəhərlənmə olmur. Odur ki, qonağımızı dəvət edək. Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun sektor müdürü Aynur xanım Heydərova bizimlə bərabərdir. Aynur xanım, xoş gəlmişsiniz. Xoş gəldiniz Aynur xanım. Və təbii ki, biz hal-hazırda bu mövzu ətrafında danışacağıq. Zəhərlənmə mövzusu bizi narahat edir. Və təbii ki, hər zaman da bu mövzuya toxunarkən biz ilk növbədə deyirik ki, ev şəraitində hazırlanmış turşular olsun. Bu artıq illərdir ki, davam edir. Bu ənənəni poza bilmirik, amma diqqət edəcəyimiz məqamlar çoxdur. Və bəzən hazır konservləşdirilmiş məhsullar da alırıq. Nələrə daha çox diqqət etməliyik? Çünki siz bu hadisə ilə bağlı fikir bildirərkən söylədiniz ki, yaz, yay, payız mövsümlərində zəhərlənmələr daha çox olur. Bunu nəyə əsasən qeyd etmişdiniz? Fəsil keçişlərinin rolu bu qida zəhərlənməsində. Mövzuya istəyərdim elə buradan başlayaq. Təşəkkür edirəm. Mən də sizləri salamlayıram. Dəvətiniz üçün təşəkkürümü bildirirəm. Və çox aktual bir məsələdir bu qida zəhərlənmələri. Xüsusilə də son zamanlar bir çox üzücü xəbərlər alınır. Xüsusilə də kütləvi şəkildə insanların zəhərlənməsi hallarına rast gəlinir. Toylarda, şənliklərdə, ad günlərində və s. Kütləvi şəkildə zəhərlənmə əsasən bilirsiniz bunun kökündə nə dayanır? Müəyyən bir kütlə üçün eyni anda yeməklər hazırlanır və həmin yeməklərin hazırlanması zamanı qaydalara riayət edilmədiyi təqdirdə qida məhsulları ilə davranışda müəyyən tövsiyələrimiz olacaq. Mən az sonra bu barədə məlumat verəcəm. Mal qonşuluğu prinsiplərinə əməl etmək. Bəli, mal qonşuluğu prinsipi və ya şəxsi gigiyena qaydalarına və sanitar gigiyenik qaydalara riayət edilməməsi və üstəgəl havalar təzə-təzə soymağa başlayıb, yaz, yay ayları və sentyabr ayının ilk həftələrində də havalar kifayət qədər isti idi və bu bakteriyaların inkişafına səbəb olur. Siz soruşursunuz ki, qida zəhərlənməsinin səbəbləri nədir? Bir çox səbəblərdən baş verə bilər. Məsələn, kimyəvi maddələrin suyu çirkləndirməsi nəticəsində və ya qida məhsullarını adətən olur. Məsələn, mətbəxdə, əksəriyyətimizin mətbəxində paltar yuyan maşını mətbəxə yerləşdirilir və kimyəvi vasitələri də çox uzaqda saxlamamaq məqsədi ilə mətbəxin içərisində, şkafın rəflərində saxlayırıq. Bu tamamilə yanlış bir hərəkətdir. Çünki o toz şəklində olur. İstər-istəməz qida məhsullarına sirayət edə bilər. Digər tərəfdən, axı qida məhsulları higroskopik xüsusiyyətə malikdir. Yəni, qoxunu asanlıqla özünə çəkir. Bəzi hallarda olur, qida məhsulundan sanki yuyucu vasitənin qoxusu gəlirmiş kimi hallar da hiss edə bilirik. Yəni, bu bir misaldır. Amma təbii ki, qida zəhərlənməsinə səbəb olan əsas faktor, mən deyərdim ki, bu bakterioloji faktordur. Nəyə görə? Çünki bakteriyaların inkişaf edib çoxalması üçün optimal bir temperatur intervalı var. Bu, Ümumdünya Səhiyyə Təşkilatının məlumatına istinadən mən bu məlumatı çatdırıram nəzərinizə. Bu 5 dərəcədən 60 dərəcəyə qədər olan temperatur intervalıdır və isti yay aylarında 30 dərəcə və daha yüksək olduğu üçün təbii ki, qida məhsullarında bakteriyaların inkişaf edib çoxalması daha da intensivləşəcək. Bakteriya inkişaf edib çoxalır və başlayır zəhər ifraz etməyə. Buna toksin deyilir. Toksin ifraz edir. Amma qeyd etmək istəyirəm ki, yalnız isti yay aylarında zəhərlənmə halları olmur. Qış aylarında da ev şəraitində... Qış aylarında zəhərləmələrlə bağlı bir neçə dəqiqədən sonra sizinlə danışacağıq. Çünki sizinlə söhbətimizi davam etdirəcək. Bizim də sizə demək istədiklərimiz var. Çünki zəhərləmənin daha çox qidadan keçdiyini düşünsək də, amma ev şəraitində hazırlanmış kompotlar olsun, bax, bunlarda da zəhərlənmələr olur. Doğru düzgün saxlanılmadıqda. Odur ki, fasilə ayrılır. Fasilədən sonra Aynur xanım yenə də söhbətimizi sizinlə davam etdirəcək. Fasilə. Gününüz uğurlu olsun. Günə davam deyirik və təbii ki, bizim qonağımız var. Qonağımız Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun sektor müdürü Aynur xanım Heydərovadır. Zəhərlənmələrin qarşısını alarkən nəyə daha çox diqqət etməliyik? Daha çox diqqət edəcəyimiz məqamlar nələrdir? Çünki yay, payız fəslində zəhərlənmələr olur. Demək deyil ki, qış fəslində də zəhərlənmələr olmur. Və əgər nəzərə alsaq ki, hal-hazırda məsələn göbələk mövsümü başlayır, daha çox insanların da ağız dadına uyğun olur və yaxud ev şəraitində olan kompotlar olsun və yaxud qışda baş verəcək zəhərlənmələr
bunların qarşısını almaq üçün nəyə daha çox diqqət etməliyik? Aynur xanım, söhbətimizi qaldığımız yerdən davam edək, buyurun. Bəli, göbələyə toxundunuz, o barədə də biraz məlumat verim. Göbələk ümumiyyətlə çox ləzzətli, çox təmlı və eyni zamanda bir sıra vitamin və minerallarla zəngin qida məhsuludur. Amma bir o qədər də kaprizli qida məhsuludur. Göbələk torpaqdan ayrıldıqdan sonra o mitselləri vasitəsilə, ona kökləri deyək də, vasitəsilə torpağa birləşir və onu artıq torpaqdan ayırdıqdan sonra çox qısa müddət ərzində istehlak etmək lazımdır. Ona görə məsləhət edirik ki, istehlakçılar qablaşdırılmış şəkildə, bəzən olur kilo ilə satılan göbələklər, bəli. Çünki axı biz bilə bilmərik o nə zaman torpaqdan götürülüb. Amma qablaşdırılmış qida məhsulunun üzərində etiket məlumatı yer alır və mən özüm də şəxsən göbələk sevən bir insan olaraq və alıcı olaraq aldıqda onun üzərində etiket məlumatında nə zaman bu istehsal edilib, belə deyək. Orada tarix yazılır. Ya bugünün tarixi olur adətən, ya da dünənki tarix olur və göbələyin istehlak müddəti 10 gündür. Yaxşı olar ki, 10 gün müddətində göbələk istehlak edilsin, bitsin. Təbii ki, o qaldıqda artıq onun orqanoleptik göstəricilərində dəyişiklik olur. Hətta onun qoxusundan hiss etmək olur. Rəngi tündləşir və əl vurduqda yapışqanlıq hiss olunur. Bu o deməkdir ki, artıq orada proseslər getməyə başlayıb, mikrobioloji və bu cür göbələyin istehlakı təbii ki, qida zəhərlənməsinə səbəb olacaq. Əgər nəzərə alsaq ki, bizim mətbəximizdə də yemək çeşidləri zənginləşir, dünya mətbəxi də artıq bizim ağız dadımıza uyğundur deyə hazırlanır və həmin o hazırlanan məhsulların, yeməklərin içərisində göbələkdən daha çox istifadə olunur. İstər sacda olsun, istər qızardılmış olsun, istər manqalda olsun. Şorba, salat. Şorabası olsun, yəni hər bir təamda biz göbələyi görə bilərik. Bəs göbələkdən istifadə edərkən mal qonşuluğu prinsipindən o zəhərlənmələr daha da sürətlə arta bilərmi? Məsəl üçün, istidə qızartdıq və yaxud qaynatdıq. Bax, bu məsələlərdə nəyə diqqətli olaq? Qeyd etdiyim kimi göbələk bəli çox kaprizlidir və göbələyi o kateqoriya qida məhsullarına aiddir ki, o yalnız bir dəfə bişirilir və isti şəkildə istehlak edilir. Yəni göbələk, toyuq əti, hinduşka əti, yumurta və yumurtadan hazırlanan qida məhsulları, yeməklər daha doğrusu, onları təkrar termiki emala məruz qoymaq olmaz. Yəni təkrar isitmək olmaz. Bişdi, isti şəkildə istehlak edilir. Yəni soyucuya qoyduq, saxladıq, sabah təzədən qızdırdıq, yedi olmaz. Amma əgər soyuyubsa, soyuq şəkildə istehlak edilə bilər həmin o yeməklər və göbələk də sırf həmin o kateqoriyaya aiddir. O ki qaldı, mal qonşuluğu prinsipini deyirsiniz. Mal qonşuluğu prinsipinə daha çox soyuducunun rəflərində riayət edilməlidir. Yəni çiy ətlə bişmiş qida məhsulu və ya meyvə tərəvəzlərin yanaşı saxlanılması kimi hallar və ya süd və süd məhsulları, yumurta ilə yanaşı saxlanılması. Bu kimi hallara mütləq şəkildə diqqət edilməlidir ki, çarpaz çirklənmə baş verməsin. Çünki çiy ətin tərkibində milyonlarla mikroorqanizmlər yaşayır. Təbii ki, bişdikdə, termiki emala məruz qaldıqda onlar məhv olur. Amma çiy halda olduqda, biz əlimizi vurduqdan sonra da bu qaydalara riayət etməliyik. Hətta mətbəxdə istifadə etdiyimiz avadanlıqlar nəyə görə həmişə deyilir ayrı tutulmalıdır. Meyvə və tərəvəzi doğramaq üçün istifadə olunan kəsici alət və eləcə də taxta lövhələr ayrı. Bəli, ət və hətta yaxşı olar ki, toyuq əti üçün ayrı, mal əti üçün ayrı istifadə edilsin bunlar və hətta yuyulduqdan sonra belə yenə də onların istifadəsi, təyinatı ayrı-ayrı olmalıdır. Qış aylarında zəhərlənmə hallarına bayaq qeyd etdiniz, kompot və eləcə də turşularla qidalandıqda məişət xarakterli zəhərlənmələrə çox rast gəlinir. Bunun səbəbi nədir? Yenə bakteriyalar. Nəyə görə? Çünki yenə də hər şeyin kökündə təmizlik dayanır. Əllərin təmizliyi, şəxsi gigiyena. Onda gəlin belə bir sual da verim sizə ki, fikrinizi ümumiləşdirib bizə bir cavab verəsiniz. Biz bilirik ki, baxın, bu İmişlidə baş verən hadisə olsun və yaxud bölgələrimizdə elə Bakı şəhərinin özündə də açıq havada hazırlanan qidalar var. Toy şənliklərinin hazırlıq prosesləri gedir. Bax, bu qidaları hazırlayarkən daha çox nəyə diqqət etməliyik? Nələr olmaz, nələr olar? Bax, istəyərdim ki, elə bunun yanında bərabər, çünki o tədbirlərdə həm də kompotlar, ev şəraitində hazırlanmış içkilər də təqdim olunur və istərdim ki, elə bu sualı üzvlərimiz üçün yox, böyük sayda kütlə üçün hazırlanan zaman hansısa xüsusi məqamlar varmı? Onlara mütləq diqqət edilməlidir ki, belə kütləvi zəhərlənmə də olmasın.
təmizlik bu məsələnin kökündə dayanır və Ümumdünya Səhiyyə Təşkilatının bu barədə qida zəhərləmələrindən qorumaq üçün 5 qızıl qaydası var və təsadüfi deyil ki, bu 5 qızıl qaydanın elə ən birincisi əllərin təmizliyidir. Deyir, qida təhlükəsizliyi əllərin təmizliyi ilə başlayır. Ona görə mütləq şəkildə ictimai əyyaşə müəssisələrində, restoranlarda yeməklərin hazırlanması zamanı əlcəklərdən istifadə olunmalıdır. Xüsusi geyim, yəni önlüklərdən və saçda mütləq şəkildə bone olmalıdır və təmizlik qaydalarına riayət edilməlidir. Bayaq qeyd etdiyim mal qonşuluğu prinsipinə riayət edilməlidir. Xüsusi temperatur rejimində saxlanılması tələb olunan qida məhsulları soyuducuda saxlanılmalıdır. Ən çox zəhərlənmə halları nədən baş verir? Çiy və ya yaxşı bişirilməmiş ət. Ət və ət məhsulları bişirildikdə tam bişməlidir. Yəni onun içərisində çiylik qalmamalıdır. Çünki bu mikroorqanizmlərin müəyyən dərəcədə sağ qalma ehtimalını artırır. Daha sonra mayonezdən çox istifadə olunur və mayonezli salatlar, mayonez özü, mayonezin hazırlanması texnologiyasında çiy yumurtadan istifadə olunur. Düzdür, orada müəyyən texnoloji proseslərdən keçir və s. bilirik ki, yumurtanın tərkibində salmonella adlanan bakteriyalar var və bu təhlükəli bakteriyalardan mədə-bağırsaq sisteminin pozuntusuna, ishal, temperaturun yüksəlməsi və daha ağır hallara gətirib çıxara bilir. Ona görə mayonezin qapağı açıldıqdan sonra elə bu həm ictimai yaşam müəssisələrinə, həm dönərxanalara da aid etmək olar. Dönərlərin hazırlanmasında mayonez və ketçupdan geniş istifadə olunur. Qapaq açıldıqdan sonra soyuducuya yerləşdirilməlidir, birmənalı və qapaq açıldısa qısa müddət ərzində onun istifadəsi təmin edilməlidir və soyuducuda deməli mayonez üçün saxlama temperaturu 10 Selsi dərəcə, ketçup üçün 8 Selsi dərəcə təşkil edir. Bu mütləq şəkildə təmin edilməlidir və soyuducunun rəflərinə gəlincə yaxşı olar ki, qapı olan tərəfdə deyil. Çünki qapı olan tərəfdə temperaturun qapı tez-tez açılıb bağlandığı üçün orada temperatur dəyişikliyi baş verir və bəzi qida məhsullarını, hansı ki onlar sabit temperatur rejimində saxlanılmalıdır və daha riskli qida məhsulları hesab olunur, zəhərlənməyə səbəb ola bildiyi üçün. Onlar məsləhətdir ki, soyuducunun qapı olan rəfində deyil, digər içəri tərəfində bəli saxlanılsın. Çox sağ olun gəldiyiniz üçün, minnətdarıq bu məlumatları təqdim etdiyiniz üçün, söylədiyiniz üçün. Çünki çox həssas məqamdır və biz çalışırıq ki, həm ətraf mühitimizin təmizliyini qorumuş olaq, həm insanlarımızın sağlamlığı bizim üçün önəmli məsələlərdən biridir və biz sizə təşəkkürümüzü bildiririk. Mən təşəkkür edirəm. Qonağımız Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun sektor müdürü Aynur xanım Heydərova idi. Aynur xanım, çox sağ olun. Biz sizi yola salacağıq. Təşəkkürlər.